Maşallah, xatır edir ki, nənə mən arıqlamışam. Dedim ki, sənin, deyim dediyimi söz, yoxsa demeyim. Deyim, demeyim. Dedim, yarının, yarısının yarısı qalıb. Dedi, o qədər, dedim, o qədər. Təbrik edirəm sənə. Sənə təbrik edirəm. Nədən? Deyim sənə. Kök insanın arıqlamağı, bu elə bil ki, yenidən dünyaya gəlməyə kimi bir şeydir. Və hər bir insan, ümumiyyətlə, mahnını biraz dəyişək, hər bir insan, belə deyək də, gözəl görünmək istəyir. Əlbəttə. Var mı elə bir insan ki, o gözəl görünmək istəməsin? Amma sən həmişə gözəl olubsan da, iş arasındadır. Və həmişə gözəl görünən insan birdən aynada özünü biraz böyük çəkidə görəndə bir söz var. Rəqsanəm buradan salamlarım, o gün də qonağımız idi. Deyir, nə necə belə arıqdırəm, Rəqsanəm, mənim bir dənə söz sənin dediyin yadımdadır. Bizim əvvəllə Rəqsanə ilə söhbətlərimiz ancaq çəki barəsində olurdu da. Elə doğrudan da xanımların ümumiyyətlə danışığı ancaq olurdu. Ancaq olurdu. Rəqsanə mənə dedi ki, nənəm, mənim belə deyək də, çəkimin üzərinə bir, mənim üçün artıq olan bir az belə, neçə yüz məhz onu götürəm, gələndə mən özümdə əminsizlik hiss edirəm. Bəli, o düzdür. Özgüvən qayıdıb öz yerinə. Düzdür, düzdür. Yaşıqsan. Ümumiyyətlə, məndə başqa bir problem də var idi, nənə. Yəni, məndə müalicələr var idi deyə. O müalicələrlə arıqlamaq da olmazdı. Yəni, alınmırdı. Ona görə o müalicələri də bir müddət elə bir ki, qoydum bir kənara. Ona görə də bu addımı atanda o da mənə kömək oldu da. Çünki o müalicələrlə bir yerdə arıqlamaq əmələ gəlmirdi. Bizi indi milyonlarla xanımlar izləyirlər. Bir dəfə mən arıqlamaqdan danışam, hər gün məni yazarlar. Mən belə deyim də, mən İnstagram işlətmirəm. Hamının dərdi, hamının dərdi. Yox, doğrudan İnstagram az işlətirəm, nə də bilirsən də. Amma mən bir dəfə dedim ki, qreçka belə diyetası var. Nə bilim nə, deməli, uzun sözün qısası. Demək, illər öncə mən xatirəmədi ki, nənə, mənə kömək elə, mən arıqlamaq istəyirəm. Xiyar, xiyar. Gəldik bizim otağa, gəldik mənim otağıma. Yazdım anısına. Yox, xiyar sonu o sən eləyə bilməzdi. Mən sənə dedim... O çətin idi. O çox, ona mən yayda elədim. Dedim, bununla da diyetanın söhbətini bağlayıram. Yox, yox, o çətin idi. Mən ölmə tamaşaçılar, deməli bu yay elədim dedim sizə nə? Yalnız və yalnız yiyirsiniz, ya qarpız seçirsiniz, o zövqə görədir, ya da xiyar. Və xiyar və su. Qarpızda amma şirin vardı. Mən qarpızdan elə bilmədim. Demək, 5 gündən sonra, yalnız 5 gündən sonra mən gördüm ki, mənim halım yaxşı deyil. Dedim, o qar 6-cı gün belə demək, bitti. Sən inanırsan, qalxdım tərəziyə, 4 kilo getmişdi. Yəni, mən ümumiyyətlə, 4 aydır ki, çörəyə əlimi uzatmıram, şirniyyata əlimi uzatmıram. Dünənlər uşaqlar evdə biraz... Elə bir ki, məşqə gəlmişlər. Baxdım, mənim bir xoşuma gələn tort var. Ondan alıb gətirmişlər uşaqlar. Nağıl tortu. Hə, də uşaqlıqdan. Uşaqlar alıb gətirmişlər. Deməli, özümü saxlayamadım. Bir baxdım, bir dənə belə götdüm, belə baxdım. Dedim, ayla, bunu görən ağzıma qoymuyor soyu. Onlar da deyirlər ki, ata, qoy, narahat olma. Bir dəfə ilə nə işləyir? Deyirəm, nə, bir dəfə ilə nə, hər gün elə belə olur da. Nəysə, bu işimdə bir dəfə o səhv elədim. Amma demək istəyirəm ki, yəni şirniyyatla ayrılmışam. Çörəklə ayrılmışam, yağlı çox yemirəm. Bax belə. Xatirə, nə qədər attın çəkir? Biz səninlə sonuncu dəfə görüşürüz. 15 kilogram. 15 kilogram attın. Heç nəsiz, yəni heç bir əməliyyatsız. Bəhrizdə, bəhriz. Hə, demək olar ki, yəni belə xüsusi diyetam yoxdur. Və son girdiyim əməliyyat nə idi? O, məndə başqa sürprizlərimdə problem var idi. Aydındır. Amma çəkilə bağlı yalnız bəhriz. Bəli, çəkilə bağlı heç bir əməliyyat eləməmiş. Deməli, yeniyəndə arıqlayırdı insanda. Amma o mədə də böyüyəndən sonra onu kiçiltmək var da. O ilk 3 günə ağladın mı? Məndə olub o. Yəni, insan... Yox, insanın beyninə ki, bir şey artıq siqnal gəlir. Ondan sonra oracaqsın. Yox, o siqnal da gəlsə, 3 gün sən ac qalırsansa, o 3 gün var. Əsas o, mənim üçün hörmət tamaşaçılar fəhrizə başlamazdan öncə 3 gün mübarizə günüdür. Sən o 3 günü atlatdın, demək ki, bitdi. Yox, məndə elədir. Məndə elədir. Fəhrizə oturacam. Niyə? Çünki 4-cü gün sənin kimi nağıl tortu qarşıma gəndə deyəcəm, 3 gün sən idin onun əzabını yaşayam. Bir də idman mütləq lazımdır. Yox, o deyil. Mən yəni bundan əvvəl 9 saat əməliyyatda qalmış adam idim. Qardaşımın toyunda mən, bilməm fikir, mən 57 kilo idim da. Yəni bundan da hələ 10 kilo az idim da. Demək olar ki, haradasa 6-7 kilo az idim bundan da. Xatirə, bax, bizi izləyirəm də. Yəni, amma ondan sonra yenə yedim də. Bir şey söyləyim, o piki çıxır ha. Yenə sonra qaydır da yerinə. Əlbəttə qaydır. Mən yenə dedirəm, mən 57 kilo idim. Sonra yenə də kökəldim də. Amma elə bir ki, siqnal insanın beyninə artıq o vuranda, o
tort oldu, nə oldu, o dəxli yoxdur da. O baş onu qəbul eləmir. Hə. Mən elə bir ki, yenə biraz kök görsənirəm, hə, yoxsa? Və izin olayını göstər, evdə baxanda başqa cür görsənəcəksən. Hə, mən də elə baxanda elə görürəm özümü, amma... Bugünkü mövzumuz arıqlama mövzusudur, əziz xanım. Amma sənə bir şey deyim, bir də olur ki, kimsə yazıq və arıqlayır, hər verişə çağıranda yeni söhbət eləyirlər də. Amma olur da indi, mən də bunu bir dəfə danışdıq, daha danışmayacaq. Amma sən belə gördüm, təbrik edirəm. Mən səmimi insanım, danışa da bilərik. Səmimiyyət aydın məsələdir. Amma dedim ki, yəni, təbrik edim səni. Canım. Bu çox gözəl bir şeydir. Mənim şəxsən, mənim, bunu heç kim hiss elətdirməmişəm. Bir dəfə hətta 60 kilodan da çox fazla, çox kilom olub. Demək, sonra öz şəkillərimə baxanda deyirdim ki, axı, bu ola bilməz ki, buradan oracanda. Yəni, mənim hiç fərqi yoxdur. Mən elmə tamaşaçılar, iki, belə deyək də, məni xoşbəxt edən amil var. Bir yeməkdir. Mən yemək yeməyi də sevirəm. Biri də onu çatam əksin. Bişirməyi də çox sevirəm. Sənə yemək bişirməyini görəm, dedim, dolça ki, dolça da. Mən valla sözün düzünə gizlədim. 2-3 gündür başlamışam yenə bişirməyə. Eləmədə. Yəni, hə, bax, inansız qızlar imkan vermirlər, gəlirlər. Deyirəm, yəqin həzm eləmirlər ki, mən arıqlamışam. Sənə bir yaxşı məsləhət verim. Sənə bir yaxşı məsləhət verim. Sən onsuz da gündə nə qədər pul xərcləyirsən də lazım olmayan şeylərə, bilirəm də. Amma bir dənə özünə evə dietoloq kimi bir şey seç. Yox. Niye? O yemək işi elə bir şeydir ki, mən onu özüm gərək... Sən da canında var, da kökəri var, özüm... ama onu da qabağını tuta bilməyəcəksən. Özüm, mənim ümumiyyətlə, bayaq uşaqlara deyirəm ki, mən ətrafımı dəyişməliyəm, nana. Ətrafımı dəyişməliyəm, mənim ətrafım, yəni bir yiyib içən insanlardır, bak gəlirlər bizə. Bax bu uşaqlar, hamımız... Bak bunlar hamısı kök idi də. Sən ağladın, sana. Nana, bunlar hamısı kök idi də, mən arıqlayandan sonra hamısı arıqlayıblar. Mikrofon dən verir, görürüm kim kök idi. Uşaqlar, bak. Evin siz başlayın. Buyurun, dəstən bədi rəhbəri. Sonra Samir desin, bir görək. Ha, Samir. Salam, necəsiniz? Sağ olun, nana xanım. Gözəl, sağ olun. Xoş gördüm, xoş gördüm. Pütöv quzunu yemək saatdır. Aha. O pütöv quzu yemək saat problemləri olurdu. Ta elə şeylər yoxdur, yox. Aha. Yo, indi aradan mı olur da, olur. Amma yenə də ona rəğmən maşallah, huzur qalmaq. Yəni o mütəmadi əməl eləmir də xanım o şeylərə, diyetə. Xatirə, özün bilərsən, amma yəni eləmədi bunu. Sən evdə məsəl üçün olurdu, nəsə hazırlayırdı, mənim qarşıma çıxırdı o videolu. Bir dəfə o görüntünü görsəm bara, üç gün dayanmadan, yəni ancaq evdə yemək pişirərəm də, yəni biləsən, ha? Bu belə bir şeydir ki, işdə... Çox vaxt pişirdiyin özü yemir, ha, o da var. Çox vaxt pişirdiklərin özü yemir. Bak, dünənləri pişirdiyimi mən özüm yemədim. Hə, o da var. Nə pişirmişdən? Mənə bax. Hə. Bir dənə danışan mikrofon bura verəydi. Aha. Dünənlərim. Hə. Dünənlərinə pişirmişdim deyin də uşaqlar, kənd toyuğunun qəşən soğuzunu pişirmişdim, sarı köklü falan. Bir də həmin o 3-4 toyuğun çalatını kartoşqanla qızartmışdım qəşən. Amma yemədim ki. Özü hava da elə idi. Hə, amma yemədim. Qəşən mamanın turşuları caddaki. Nəysə, ümumiyyət tamaşaçlar, siz gedin yeməyə hazırlayın. Mən də nağıldı, nağıldı. Əsə ciyatadır da.